Salam. Sizin fikrinizcə qadınların ən çox sevdiyi zinət əşyası hansıdır? Əminəm ki, çoxunuz mənimlə həmfikir olacaqsınız. Əlbəttə hamısını sevirlər. Ancaq gəlin etiraf eləyək ki, mədən daşı olan almazın xüsusi formalarından biri brilliant, qızıl və digər zinət əşyalarından daha cəlb edicidir. Əbəs yerə almaza qiymətli daşların şahı demirlər. Onların arasında ən dəyərlisi isə nadir gözəlliyə malik olan göy mavi rəngli pop brilliantıdır. Bu daşa mavi ümid, göy bliz, fransız tacının göy brilliantı da deyirlər. Ancaq bu brilliantın lənətli olduğunu bilirdinizmi? Öncə onu qeyd edeyim ki, o öz füsünkar gözəlliyi ilə saysız hesabsız kral və milyonçuların ürəklərini fəth eləyib. Onların öz əsarəti altında saxlamağı bacarıb. Zamanın bütün hökmdarları, bütün milyarderləri onu əldə eləmək üçün dəridən qabıqdan çıxıblar. Amma nə baş verib? Bu brilliant sahiblərinin niyə bütün ümidləri puç olub? Sizə ho, yaxud ümid brilliantının lənətindən bəhs edəcəm. il müddətində müxtəlif ailələrə məxsus olan bu daşın hazırda sahibi yoxdur. Hop sözünün tərcüməsi ümid olsa da, almaz öz sahiblərinə yalnız ümidsizlik və bədbəxtlik gətirir. Əfsanəyə görə, Hop daşı Hind məbədindən oğurlanıb. Daş, Rama tanrısının heykəlini bəzədiyi üçün müqəddəs hesab edilirdi. Hindilərin sözlərinə görə, kristalı oğurlayan şəxsləri bədbəxtlik və kədər gözləyirdi. Brilliant Avropaya Jean-Baptiste Tavelli adlı bir tacir tərəfindən təxminən 1693-cü ildə gətirilib. Tavernier Fransız kralı 14-cü Ludovik-i qiymətli daşlarla təmin edən əsas tacirlərdən biri olub. O bu unikal daşı zadəgan tituluna dəyişərək Fransız kralına verib. Yeri gəlmişkən onu qeyd edeyim ki, Jean-Baptiste 83 il uzun və xoşbəxt ömür sürüb. Əvvəllər brilliantın çəkisi 116 karat olub. Sonra Ludovik onu 3 bucaq formasına saldırıb və nəticədə brilliant 69 karata düşüb. Bu daşı kralın mavi gözü adlandırırdılar. Brilliantın ikinci sahibinin aqibəti isə heç də yaxşı olmuyub. Günlərin bir günü kral atdan yıxılaraq ayağını yaralayıb və qangrendən əziyyət çəkərək dünyasını dəyişib. 16-cı Ludovikin atasından qalan miraslardan biri də sözü gedən brilliant olur. Kral kristalı həyat yoldaşı Mariyaya bağışlayır. Ancaq bu ailənin də taleyi faciəvi solluqla bitir. Onlar Fransaya qarşı hazırlanan suiqəstdə ittiham olunurlar və ictimaiyyət qarşısında boyunları vurulur. XVIII əsrin əvvəllərində Fransada inqilab hökm sürürdü. Məhz bu ərəfələrdə ümid yoxa çıxır. Bir müddətdən sonra almazın izi İngiltərədə tapılır. Onun yeni sahibi 4-cü George olur. 4-cü George Böyük Britaniyanın tarixində ən qeyri-rəsmi monarxlardan biri hesab edilirdi. Özündən sonra heç bir varis qoymadan ölən 4-cü George-un bu bədbəxtliyinin daşla əlaqəli olub, olmadığı məlum deyil. 19-cu əsrin 30-cu illərində Henry Hope adlı bankir daşı alaraq öz şərəfinə adlandırır. Bir müddətdən sonra Hope sağalmaz xəstəliyə tutularaq dünyasını dəyişir. Yeganə oğlu isə zəhərlənərək ölür. 19-cu əsrin sonlarında Hope-un brilliantı onun nəvəsi Henry Thomas'a miras qalır. Sonra isə Francis Hope-a satılır. 1908-ci ildə Osmanlı Sultanı Əbdülhəmid 80 min dollara həmin lənətli brilliantı alır. Elə həmin il inqilabçılar tərəfindən devrilərək ömrünü həbsxanada başa vurur. 1910-cu ildə isə brilliant məşhur zərgər Pierre Cartli tərəfindən satın alınır. Pierre Cartier brilliantı çox baha qiymətə, təxminən 550 min franka alır.
O bu daşa 16 brilliant əlavə edərək, armudvari çərçivəyə salaraq boyunbağı düzəltdirir. Yeri gəlmişkən, daşın lənətli olması ilə bağlı şayənin də məhz Cartier'in yaydığı iddia edilir. Bununla da o, daşın ətrafında daha çox maraq yaratmağa nail olur. Hope brilliantının ən bədbəxt sahiblərindən biri də milyonçu Maclin ailəsi olub. Edward Bale Maclin, The Washington Post qəzetinin həyat yoldaşı, o vaxtın məşhur ictimai xanımlarından olan Evelyn Walsh Maclin isə qızıl mədənlərinin sahibi idi. Zərgərlərdən boyunbağını alan Edward Bale onu xanımı Evelyn Walsh-a hədiyə edir. Qadın bu daşa o qədər vurulur ki, onunla bir dəqiqə belə ayrılmır. Evdə, gəzintiyə çıxanda, qonaqlığa gedəndə belə boynundan çıxartmırdı. Lakin tezliklə ailənin üzərini qara buludlar alır. Ailənin tək oğlunu yolu keçərkən avtomobil vurur və o faciəvi şəkildə həlak olur. Qızı isə yuxu dərmanlarından zəhərlənərək ölür. Dərddən içkiyə qurşanan biçare ata bir müddətdən sonra ruhi xəstəliyə tutulur və xəstəxanada vəfat edir. Buna baxmayaraq Evelyn brilliantı nəvələrinə miras qoyur. Evelynin ölümündən sonra Maclin ailəsi müflisləşir. Onun nəvələri borçlarını bağlamaq üçün Hope brilliantını məşhur zərgər Harry Winston-a satırlar. Winston daşın lənətli olduğuna inanmasa da, 1938-ci ildə onu Washingtonda yerləşən Smithsonov Universitetinə hədiyə edir. Maraqlı ondadır ki, Winston hədiyəni göndərərkən heç bir mühafizə tədbirləri görmədən adi poçt vasitəsilə göndərir. Həmin gündən Hope brilliantı eksponat kimi Smithsonov Universitetinin nəzdində fəaliyyət göstərən Milli Təbiət Tarix Muzeyində qorunur. Bugünə kimi Hope daşını görmək üçün muzeyə 100 milyonlarla insan axını müşahidə edilib. Eksponatın hal-hazırda qiyməti 350 milyon dollara bərabərdir. 2010-cu ildə almazın muzeyə köçürülməsinin il dönümü ərəfəsində daş üzərində 340 almaz dənəcikləri ilə bəzədilmiş platin çərçivəyə salınıb. Zərgərlər isə boyunbağıya ümidi qucaqlayarkən ad verirlər. Sahiblərinin ümidlərini puça çıxaran ümid brilliantının qısa tarixindən sizə bəhs etdim. Düşünənlər ola bilər ki, burada heç bir mistik hal yoxdur. Sadəcə olaraq, yuxarıda bəhs etdiyim insanların taleləri belə gətirib. Amma bu qədər təsadüfün olması da inandırıcı görünmür axı. Doğrusunu isə Allah bilir. Siz necə düşünürsünüz? Bu bir təsadüfdür, yoxsa? Fikrinizi şərhlər bölməsinə yaza bilərsiniz. Lütfən kanalıma abunə olmağı və videonu bəyənməyi unutmayın. Allah sizi qorusun. Yeni bir qəribə həyat hekayəsində görüşərik. Özünüzə yaxşı baxın. Hələlik.